Her bir evin öz derman qutusu ve o derman qutusunun içerisinde olmazsa olmaz dermanlardan biri de mənə göre bu dermandır. Serendaksin qəbizliyi əleyhinə olan dermandır. Yəni siz eğer qəbiz olmuşsunuzsa ve bu problemi həmin dəqiqə aradan kaldırmak istiyorsunuzsa bu dermandan istifadə edə bilərsiniz. Yox eğer sizde başka problemlerden yaranırsa mütləq həkimə müraciət eləməlisiniz. Eğer hamiləsinizsə, həkim məsləhəti olmadan bu dərmandan istifadə eləməyin. Çünki diareya yarana bilər, sizdə başqa problemlərə gətirib çıxara bilər. Əgər süd verən xanımsınızsa, südü dayandırmalısınız bu dərmanı istifadə edən zaman və yaxud da ki, başqa dərmandan əvəz eləyə bilərsiniz. Çünki bu dərmanı istifadə edən zaman sizə yaxşı təsir göstərsə də övladınıza süd vasitəsilə dərmanın tərkibi keçə bilər və onda diareyaya səbəb ola bilər. 12 yaşdan aşağı olan uşaqlara məsləhət görünmür və yaşlı insanlar bu dərmandan yaxşı olar ki, çox az miqdarda, yəni bir tabletdən çox olmamaq şərti ilə istifadə eləsinlər və əgər problem keçmirsə, mütləq həkimə müraciət edin. Dərmanı yeməkdən sonra istifadə etmək məsləhət uyğundur. Axşam yatmazdan öncə və səhər dərmanı istifadə edə bilərsiniz. Hər istifadədə 2 tabletdən çox olmama şərtini istifadə edə bilərsiniz. Yaxşı olar ki, 1 tablet istifadə edin. Əgər faydasını görməsiniz, ikinci tabletə keçə bilərsiniz. Gün ərzində 4 tabletdən artıq istifadə etmək qəti qadağandır və problemi müvəqqəti aradan qaldırır, bir dəfəlik aradan qaldırmır. Hər gün, hər həftə, hər ay bu dərmandan istifadə tövsiyə olunmur. Çünki elə bir problem varsa və problem aradan qalxmırsa, yeməyiniz fikir verən insan da bu problemlə qarşılaşırsa, mütləq həkimə müraciət eləməlidir. Çünki bağırsaqdakı başqa problemlər qəbizliyə səbəb ola bilər. Bu dərman həmin problemi müvəqqəti aradan qaldırır. Bir dəfəlik aradan qaldırmır.